evindən çıxmaq istəməyən vətəndaş. Oğlunu bir otağımızın qaldırdı, hələsə mənim sivlərim var, məni döndürüm o qadına. Şəhəsal vadisində bir gün onca cinayət işi gedir, fərin mənimdədir, toprak oldu. Məni dəbiliyim. Və həmin vətəndaşı etiraz edən 2 ildir kirayələrdə yaşayan 130 ailə. Bu saat bəkməsi olacaq. Sizə görə qalmışıq. 2 ildir. Biz 130 ailəyik də qalmışıq çöllərdə. 2 ildir gözləyirik. Neceli o qurumlar bir dənə bu qadına görə, bir dənə qadını 130 ailə, o 130 nəfər deyil, o mindən çox insandır, gözləyir bir dənə qadını. Eyni zamanda hadisələrin qanunla öz axarına düşəcəyinə inanan MTK rəhbərliyi. Məsə bir şey deyim, onların bizdən tələbi odur ki, yəni verilən sahəyə onlar alışılma dərəcədə maliyyə vəsait istəyirlər. Yəni biz onu verə bilmirik. Jurnalistləri gətirir bura, çəkilişlər aparır, mən nəzərinizə çatdırım. Həqiqətə uyğun olmayan məlumatlar yayırlar. Şirkətin adını dövlət məmurlarının adına bağlayırlar. Yəni iki sakinin çıxmamağı ucubatından 475.500 AZN kiray pulu ödənilib, amma işə başlaya bilmirik. Azərbaycan iqtisadiyyatının inkişaf dinamikası bütün sahələrdə olduğu kimi tikinti bölməsində də aktivliyin yüksəlməsinə əlverişli zəmin yaradıb. Son 10 ildə ölkədə 115 mindən çox mənzil tikilərək istifadəyə verilib. Təbii ki, bu mənzilləri tikən MTK-lar da bir-biri ilə rəqabət apararaq ən yaxşılarının cərgəsinə qoşulmaq istəyirlər. Amma qalmaqal da başlarından əksik olmur. East Residence şirkətinin adı çoxlarına tanışdı. Nərimanov rayon ərazisində böyük layihələrə imza atan MTK Qarabağ küçəsində, necə deyərlər, ilişib qalıb. Səbəb isə Hüseynova Məryəm xanımdır. Gəlin məsələyə aydınlıq gətirək. Söz gedən şirkət Qarabağ küçəsi 51-53 ünvanında yeni yaşayış kompleksinin inşasını həyata keçirir. Artıq 2 bina yekunlaşmaq üzrədir, yeni 4 binanın tikintisinə isə başlaya bilmirlər. Səbəb isə 130 ailənin köçürüldüyü binada bir nəfər xanımın evini tərk etməməsidir. Bu səbəbdən də 2 ildir tikintisi gecikən binadan köçürülən ailələr də etiraz edirlər. Binadan köçürülən ailələrlə tək qalan xanım arasındakı yaşanan qalmaqal çəkiliş zamanı da obyektivimizə tuş gəldi. Nədir problem? Problemindən danış. Problemim. Mən Hüseynova Məryəm xanım ağaççı qızı. İki il bundan da bax, bunlar hamısı təzə oyunculardır. Gəlirlər evimi sökməyə. Mənim 180 kvadrat. Başqa şirkət deyilsin, mani olursunuz. Başqa şirkətdə. Yox, bunlarda taksir yoxdur. Bizi götürün, kənarda bunu həll edin. Bunlarda taksir yoxdur yazılarda. Bunlarda yazılarda taksir yoxdur. Adınız, soyadınız? Məhmədova Rəna, Nadir qızı. Buyurun. 2 ildir çıxmışıq biz bu yerdə. Rəna xan, buranın yekunlaşmamağının səbəbi nədir? Bu, burada bu qadın var ya, güle. Bax, çıxmır. Çıxmır ki, bizim də şirkətimiz bizim evimizi başlasın tikməyə. Hansıdır? De bu. Qalıb burada, mən bilmirəm, valla. Şirkət nə lazımdır, onun üçün bütün nə lazımdır deyir, verir ona. Nə biləm, elə bir prinsipə düşüb bu şirkət. Biz 2 ildir evimizdən, eşiyimizdən olmuşuq ki, gələk, yəni ki, çıxmışıq, qıraqda yaşayırıq.
İki ildir gözləyirik, yoxdur ev. Yəni, hal-hazırda da burada bir dənə sakin yaşayır deyə ona görə qalıb belə. Yəni, problemimiz ən böyük problem. Adınız, soyadınız? Həsənov Vəfadar. Siz nə deyə bilərsiniz? Sonra bu, bizim həyət çıxıb qurtarmış demək olar, o həyət həmin şirkət dikir də, gördüyünüz o binanı. Aha. Onlar hələm çıxmamışlar, artıq onlar çıxıblar, dikib qurtarıb, bir dənə bunlara görə biz iki davara qalmışıq burada. O ev heç biz, həyətimiz çıxanda onlar heç çıxmamış, onlar artıq dikib qurtarıb. Bilirsiniz necə? Bir nəfərin uzbatındır. Hə, qurumlara da xahiş eləyirəm. Biz 130 ailəyik də, qalmışıq çöllərdə, 2 ildir gözləyirik. Neujeli o qurumlar bir dənə bu qadına görə, bir dənə qadını 130 ailə, o 130 nəfər deyil, o mindən çox insandır, gözləyir bir dənə qadını. O düzgün deyil, xahiş eləyirəm sizdən, bizə kömək eləyəsiniz. Çox xahiş eləyirik, hə, bizə yardım eləyin, biz də qalmışıq küçələrdə, evimiz tikilsin ki, evimizə, işimizə yoxşaq. Yəni deməyiniz odur ki, ərazidə olan sakinlər köçürülübdür, yalnız bu xanımdan başqa. Onun, onun da köçürülməməsi sizin mənzillə təmin olmazsa problem yaradır. Bəli, bəli, tamamilə doğrudur. Bizim istədiyimiz odur, evimiz tikilsin, evimizə sakin. 2021-ci ildən buralar sökülübdür. 2021-ci ildə icra hakimiyyəti, fövqəladə hallar, bütün təşkilata gəldik, bu avariyin ev çıxmalısınız. Çıxdıq. Nurcəli ora oldu, bizim üçün avariyin oldu. Bu xanım yaşında avariyin olmadı. Bütün 130 qonşu, 130 ailə. Bir nəfərə görə hüquqlarımız taxtalanır. Bir çöldə kvartal qalmış. Ölənimiz olur, xəstəmiz var. Yenə rəhmətə gedir. Nəyə görə bir girib qarşısını tutmalıyıq ki? Biz öz evimizi istəyirik. Nə vaxta gedir? Çox xahiş edirik. Şirkət razıyıq. Adamız da Allah var. Artıqlaması ilə verir. Pulumuzu hər ay verir. Bizim şirkətdən narazıçılığımız yoxdur. Bir narazıçılığımız oldu ki, üçüncü ildir ki biz kvartal qalırıq. Biz kvartant qalmaq istəmirik, evimizi istəyirik, xahiş edirik, bir də kömək eləyəsiniz, bir dənə bu xanım çıxsın, yəqin xanım demək olarsa çıxsın, biz burada evimiz tikilsin. Bir dəqiqə, görək, buradadır həmin xana ya? Ev yası. Açma. Çox vaxtı gəlir, yəni xahiş edirik qonşular, gəlir. Xahiş edirik, sənə görə qalmışıq deyirik. Yəni, əksər hallarda açmır qapını. Yəni, biz heç kimlə də razılaşmırıq, çıxmaq istəmir. Bir səbəb nədir, istəyi nədir bu xanımın, tələbi nədir? Valla o tələbinin daha dolğun sizə imtihan rəhbərliyi verə bilər. Yəni, deyəsən, tələbləri çoxdur. Tələbləri nəsə çoxdur ki, mənə ev verin, mən... Aydın. Adınız, soyadınız? Şahverdiyi və Pakizə Ramazan qızı. Pakizə xanım, nə problemdir? Baba, tikinti şirkəti ilə nə məsələdir? Şirkətdə o tikib, mənim bacım oğlu burada yaşayırdı. Aha. İndi burayı sökürlər. Qalıb uşaqları ilə, iki uşaqla, körpə uşaqlarla kirayələrdə qalır. Nə vaxta qədər qalacaqlar? Məktəb başlayır. Və nə eləsinlər? Nətər olsun bu işlər? İki qadına görə burada qalıblar, zamaq kiriblar. Bunlara nə qədər verirlər, nə kompensasiya? O qadınlar kimdir? Qadınların adı, de bu bilir, da bu. Aha, yəni qadınlar buradan çıxmırlar. Çıxmırlar da, qadınlar buradan çıxmırlar. O uşaqlarda ki, hamı kiriblar qalıb, nə kompensasiya ala bilirlər, nə bir... Axır ev tikilər, körpə uşaqlarla qalıblar giriftar. Aydın oldu. Yəni iki qadının buradan çıxmamağına görə burada bina tikilə bilmir. Bilmir, bilmir. Bina tikilə bilmədiyi üçün də binadan köçürülən digər sakinlər evsiz qalıblar. Evsiz qalıblar. Şirkət də öz işini tam icra eləyə bilmir. Bilmir, bilmir. Aha. Bununla bağlı rəsmi qurumlara müraciət eləmisiniz? Bəli, bəli, eləni. Cavab nədir? Cavab deyir ki, onlar çıxsınlar ki, biz işimizi görə bilək də. Aha, aydın. Əssalam. Aydın. Şirkətin sədr mavini, xanlar Ağayevlə də söhbətləşdik. Ətraflı məlumat verən şirkət sözcüsü MTK-nın
3 aileye göre üzleştiği problemlerden de danıştı. Bu meselelerle bağlı onu diyebilirim ki, yani bu arazide, arazi olarak bu Qarabağ küçəsinde, Əl-Ağabayi küçəsinde biz ayrılmış sahədi. Sakinlerin 95% köçürülü. Problem ondadır ki, bu arazinin içinde 1, 2, 3 sakin kalıb. 3 sakin kalır, biz onları heç bir köçürə bilmirik, heç bir onlarla razılaşa bilmirik. Dəfələrlə söhbətlər eləmişik. Dəfələrlə onlara, yəni onları qane edəcək təkliflər bizim düşüncəmizdən vermişik, onlar onu qəbul etmirlər. Qəbul etmirlər və bizdən həyata keçirilir. Onların sizdən tələbi nədir? Məsələn, bir şey deyim, onların bizdən tələbi odur ki, yəni verilən sahəyə onlar alışılma dərəcədə maliyyə vəsait istəyirlər. Yəni biz onu verə bilmirik. Aha, nə qədər istəyirlər? Harca bir kvadrat günü bir 15 bin azayın. Onların faktiki yaşayış ünvanlarının sahəsi nə qədər olub? Rüqiyyə xanımda faktiki yaşayış sahəsi 63 kvadratdır. Biz ona təklif edirik, 2 ilə 70 kvadrat veririk və il yarımlı kirayəxin ödəyirik onu, ayı 700 manatdan. Bakının arasında kirayə mənzil tutsun, biz onu il yarım ödəyəcəyik. Rüqiyyə xanım və pul vəsait istəyir və biz ona razılaşmış olduk. Biz ondan demişəm, bir neçə dəfə görüşmüşük, bu ərazidə. Yəni, qiymətlər nə qədərsə, onun sahəsində o pul vəsaiti verilə bilər, banka hesabına köçürə bilər. Ondan başqa da həmin Rüqiyyə xanıma qiymətləndirmə şirkət, qansalik şirkət tərəfindən 10 evi qiymətləndirilib, neytral şirkət tərəfindən və ümumi məbləq olaraq 118.560 manat pul çıxarılıb, yəni ortalama. Tikinti ilə bağlı vəziyyət olunur ki, burada 6 girişli binalar tikiləcək, 10 mərtəbəli, 12 mərtəbəli. 2 binayı yekunlaşdırmaq üzrəyik, 4 binanın tikintisində başlaya bilmirik. Başlaya bilməməyiz də səbəbi həmin bu xanımın və sakinlərin evi boşaltmamalarıdır. Sakinlərdən birini biz məhkəməyə vermişik, məhkəmə prosesi gedir, görək nəticəsi nə olacaq. Bu biri Rüqiyyə xanımdan isə heç bir razılaşa bilmirik, çünki o razılığa gəlmir və çox güvən ki, o qabana məqsəd qoyub ki, mən bilmirəm nə qədər bu düzdür deyim onu, faktiki bu şirkəti iflic vəziyyətə salmaq istəyir belə deyim. Heç bunu gizlətmirdim. Jurnalistləri gətirir bura, çəkilişlər aparır, mən nəzərinizə çatdırım, həqiqətə uyğun olmayan məlumatları yayırlar, şirkətin adını dövlət məmurlarının adına bağlayırlar, yalan məlumatlardır. Və onu da deyim ki, şirkətin hüquqşünası tərəfindən sənədlər hazırlanır. Həmən jurnalistlər məhkəməyə veriləcəklər birinci gün inşallah. Yəni o yalan məlumatları yaydıqlarına görə. Və həmən sakinlər də veriləcək məhkəməyə ki, onlar da həmən məlumatları jurnalistlərə ötürdüyünə görə. Şirkətin adını dövlət məmurlarının adına bağlayırlar, amma o məmurların buraya heç bir aidiyyəti yoxdur. Bunu dəfələrlə vurğuluyurlar, nə məqsəd daşıyırlar onu da bilmirəm. Jurnalistin o sakinlərə verdiyi yönləndirici suallardan belə çıxır ki, məncə indi mən iddia eləmirəm bunu. Amma bəlkə də onların bir razılığı var qarşılıqlı ki, belə eləsinlər, qalma-qalı böyütsünlər. Xanlar bəy, ümumilikdə 3 vətəndaşın ərazidən çıxmaması, eyni zamanda sosial şəbəkələrdə şirkətlə bağlı qeyri-real məlumatların yayılması şirkətə hər hansı bir maddi ziyanı vurubdurmu? Yəni, şirkət maddi mənəvi zərər görübdürmü bu materiallardan? Deyim, mən cavablandırırım sizə sualı. Əlbəttə ki, şirkət demək olar ki, hər gün maddi ziyanla üzləşir. Bugünkü günə qədər, yəni 2 sakinin çıxmama ucubatından 475.500 azayın kiray pulu ödənilib, amma işə başlaya bilmirik. O biri tərəfdə, Gülə xanım olan tərəfdə 630 minə yaxın kiray pulu ödənilib. Yəni, biz oradan tikintiyə başlaya bilmirik. Bu ödənilmiş pulların hamısının bank rekvizitləri var, çekləri var. Yəni, təqdim də eləyə bilərəm sizə. Bunlar Hər gündə bu davam edir, cərməyə düşməyimiz bizim. Aha, bu məbləğlər həmin şəxslər ödənilir? Bu məbləğlər həmin şəxslərin ətrafında olan evləri köçürmüşük. Onlara ödənilir, amma biz orada tikinti işlərlə başlaya bilmirik ki, onları yerləşdirək evlərdən. Aha, aydın. Yəni, belə başa düşdüm ki, ümumi bu 1 milyondan artıq vəsait ərazidə olan insanların kira haqqısı üçün ödənilir. Bəli, ödənilir. Hansı ki, həmin 3 nəfərə görə bu məbləğ ödənilir, düzdürmü? Və belə başa düşürəm ki, o 3 şəxs ərazidən çıxarılsa, binaların tikintisi sürətləndirilsə, işlər yekunlaşdıqdan sonra, vətəndaşlar evlərinə köçürüldükdən sonra bu məbləq dayanılacaq da. Yəni, kirapulun ödənməsi sırf o məsələyə görədir. Bəli, o məsələyə görədir. Onların o 3 nəfərə görədir. Bəli, sakinləri çıxartmışıq, sakinlər də artıq narazılığı edir ki, 2 ildən çoxdur ki, biz tikinti işlərini başlaya bilmirik.
2 ildən çoxdur ki, biz davamlı olaraq bu kirayələri ödəyirik, amma sakinlər də başa düşmüyorlar ki, insandır. Mən sizə bir şey deyim, onların hərəkətinin nəticəsi olaraq bir neçə sakin də Allah rəhmət eləsin, həyat işi dünyalarını dəyişir. Heç qismət olmadı, təzə binada yaşadılar. Nədir? Bu insanlar bilmir, özləri də bilmir nə istəyir. Qeyri-iradi tələblər, şərtlər irəli sürürlər. Belə bir şeydir, belə bir problem var. Yaşanan olaylı hadisələrin nə ilə yekunlaşacağı yəqin ki, bizim kimi sizə də maraqlıdır. Odur ki, bizi izləməyə davam edin. Yeni məlumatlarımız olacaq.